Nəfərdi Musa ibn İsa deyir, mən oturmuşdum. Əleyhissalamın yanındaydım. Deyir, bir nəfər şəxs yaxınlaşdı. Ya Əmir əl-Müminin, Əli, mən evimin kənarında bir qonşum da var. O qonşumun həyətində xurma ağacı var. Onun xurma ağacının bir hissəsi mənim həyətimə düşür. Hərdən də külək əsir, xurma düşür yerə. Biz də bu günəcən o xurmalar düşüb yemişik. Mən də yemişəm, övladım deyib. Amma nəsə vurub atıb xurmaları salmamışım. Səndən xahiş edirəm, mən əl-əslamı deyir. Olar ki, gedib o ev yəsinə deyəsən, halallıq versin. Deyə, yaxşı, deyə, gedək mən deyib. Deyə, gəldi o evin yəsinə yaxınlaşdı, yaxınlaşandan sonra deyə, bəs sənə mən gəlmişəm bir şey, xahiş edəmə. O deyib, qabul elədi, imamı buyur, dedi, buyur. Deyə, xahişin nədir, əl-əslamı deyib. Əl-Əslam dedi ki, bu ki, bu günəcə xurmalar yiyib, ümumiyyətlə xurmanı yiyirsə, ona halallıq ver. Xurma ki, yiyib bu günəcə, ona halallıq ver. İndi mən gələk, baxaq oradan bu mövzu, sonradan yeməyi də halallıq istəyirdi, yoxsa yox, ən azından əvvəldə yediklərim. Halallıq ver. Dedi, vermirəm. Dedi, vermirsən. Dedi, yox, vermirəm. Qəliz insandı da. Dedi, ikinci və səndən xahiş edirəm, ver. Dedi, yenə vermirəm. Bu, dərk eləməyib qapısına kim gəlib, bax. Dərk eləməyib, doğrudan qapısına kim döyüb. Dedi, vermirəm. Bu, xəbəri yoxdur ki, bir bax, onun da qapısını qiyamətdə döyəcək. Dedi, vermirəm. Dedi, vermirsən. Qayıtdı üçüncü dəfə ki, mən Peyğəmbər tərəfindən zamin dururam ki, and ola Allaha ki, sən əgər o xurmaların halallığın versin, Peyğəmbər tərəfindən zamin dururam ki, orada cənnətdə sənə bir dənə bağ verəcəklər. Razısan, dedi, yox, istəmirəm. Dedi, onda mən başqa söz deyirəm sənə, dedi, buyur. Dedi, sözümün canı budur ki, mənim bir dənə bağım var, nə boyda. O bağı verirəm sənə, bu evi də ver mənə. Bağı qiymətli idərli sanım, dedi, hə, razıyam. O bağla buna dəyərdir, çünki yaxşı satır qiyməti. Dedi, razıyam. Götürdü, bağı verdi ona. Üzüm tutdu, həmən şəxs gəldi İslam'a gəlmişdi, Əl-İslam həmən şəxsə. Dedi, bu evi də ki, oldu mənim, bugündən sonra oldu sənim. Buna sənə bağışladım. Çıxdı, getdi. Deyir, azam verildi, o danışır, səhabə danışır ki, azam verilən gün gəldi şam namazını qılmağa, qayıtdıq. Sabahsı gün süb namazı oldu. Süb namazı olan kimi, deyir, biz gəldik Əl-İslamdan, Peyğəmbər baxdı bizə. Peyğəmbər baxandan sonra səhabələrə, deyir, dünənləri kim yaxşı əməl edib? Mən deyim, yoxsa özünüz deyirsiniz. Əl-Əslam baxdı Peyğəmbərə, deyir, sən deyirsən, yaxşı olar. Bu da Əl-Əslamın böyüdüyü, əməlinə yaxşı baxmıram. Neynir Allahın qatında, deyir, azdır. Sən dinən. Dedi, mənə Həzrəti Cəbrail nazı olmuşdu. Və belə dedi, dünən gecə, dünənki gün, Əl-Əslam Allahın yolunda bir yaxşı iş görüb və bu surəni də oxu insanlara. Dedim, hansı surədir? Leyl surəsi qeyb oxuyarsınız. Bir neçə ayəsini deyirəm sizə. Fəəmmâ mən əta vəttəqa. O kəslər ki, Allahın yolunda verdilər vəttəqa. Və təqvalı oldular. Təqvalı oldular. Və səddəqə bilxusnə. Və qiyaməti qəbul elədilər. Bu insanlara mənim əcrim mükafatım var. Davamında əcrdən mükafatdan danışırım. Əli, dünənki o gecə ki, o iş ki görmüsən, o bağı ki almışsan, satmışsan, neynəmsən, onu da vermişsən, filan kəsə, bu əməlin qəbul edib Allahın qatında. Allah sənə sanki bu sözlərə təşəkkür edir də. Gördünüz, ayə nə deyir? Verdün və təqvalı oldun. Əta və təqa. Ver və təqvalı ol. Oruç tut təqvalı ol. Namaz qıl təqvalı ol. Amma təqvanı necə qaldırmaq olar? Bunu mən danışmamışam sizə. Mən sizə bugün necə iki dənə kəlmə demişəm. Təqvanı qazanmağın yolu, iman, davamlı yaxşı əməl. Allah bizə təqvalı olmağı nəsib eləsin inşallah. Allahümma inna nəsəluka və nədəuk bismikəl əzizəl əzəm əl əcəlləl əkrəm.